Günün əsas xəbərləri. Paytaq Bakıda bir qrup Azərbaycan vətəndaşı Fransanın ölkəmizdəki səfirliyinin qarşısında etiraz aksiyası keçirib. Etirazçılar Fransa prezidenti Emmanuel Macronun ölkəmizin güya Ermənistan'a qarşı təxribat törətməsi ilə bağlı açıqlamalarına etirazlarını bildiriblər. Görüntüləri sizə təqdim edirik. Abşda yaşayan soydaşlarımız insan hüquqlarının müdafiəsi ilə məşğul olan Human Rights Watch təşkilatının Nyu Yorkdakı qərargahının önündə aksiya keçiriblər. Azərbaycan, Türkiyə və Amerika Birləşmiş Ştatlarının bayraqlarını dalğalandıran aksiya iştirakçıları təşkilatdan Ermənistanın işğalçı və təcavüzkâr siyasətinə dur deməyə, Ermənlərin Azərbaycan torpaqlarında törətdiyi cinayətlərə beynəlxalq hüquq müstəvisində cavab verilməsini tələb eləyiblər. Daha ətraflı Qalanyusun sujetində. İranın Tehran şəhərindəki evin həbsxanasında məhkumlarla personal arasında toquşma olub. Qalanews xəbər verir ki, bu barədə İrna agentliyi məlumat yayıb bildirilib ki, məhbuslar həbsxananın geyim anbarına yandıraraq ərazidə yanğına səbəb olublar. Bahtı bir dənə maşın gedir. <laughs> Elə bilirsən, hamı qabaq-qabağa gedir, bu daldala al gedir. Dönə maraqlı maşın. Da. Bu gün axşam saatlarında Ziya Bunyado prospektində qəribə avtomobil peydo olub. Qalanyus xəbər verir ki, göndərilən videodan avtomobilin modeli və markası bilinməsə də, ilk baxışda onun geriyə hərəkət elədiyini zənn eləmək olar. Lakin diqqət elədikdə məlum olur ki, bu avtomobil hansısa modelin qarışığından yığılıb və başqa avtomobilin ön tərəfi kəsilərək arxa hissə kimi bəlkədilib. Nəticədə avtomobilin iki başı əmələ gəlib. Həmin görüntüləri təqdim edirik. Türkiyə Superliqasında Qalatasaray-Kasımpaşa matçı qonaqların 2-1 hesablı qələbəsi ilə başa çatıb. Hesabda geridə qalan İstanbul klubunun baş məşqçisi Okan Buruk əsəblərinə hakim ola bilməyərək kostyumunu çıxararaq ehtiyat oyunçular skamyasının oturacağına çırpıb. Həmin an operatorlardan birinin diqqətindən yayım olmayıb. Qeyd eləyək ki, Okan Buruk yayda Qalatasaray klubunun başına gətirilib. Bu gün sosial şəbəkələrdə vətəndaşın magistral yolda döyüngələri sökməsi ilə bağlı görüntülər yayılıb. Azərbaycan Avtobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisiyə Nəcəfli Qalanyusun sorğusuna cavab olaraq bildirib ki, hər hansı vətəndaşın özbaşına olaraq magistral yolda döyüngə keçid aça bilməz. Aydınlaşdırılması üçün məsələni adiadət üzrə şöbəyə yönləndirəcək, müvafiq tədbirlər görüləcək. Təəssüflər olsun ki, həmin magistral yolda təhlükəsizlik çəpərlərinin də sökülməsi hallarına rast gəlirik. Vətəndaşlar satmaq məqsədi ilə yaxud müxtəlif səbəblərdən hə min çəpərləri söküllər. Yaxud Malqaranın yolun mənvarizə olağına gölləndirilməsi üçün əməkdaşlarımız qabaqlayıcı tədbirlər görürlər. Artıq bu məsələdə nəzarətə götürülüb. Türkiyənin İstanbul şəhərinin Fikirtepe qəsəbəsindəki hündür mərtəbəli yaşayış binasında güclü yanğın başlayıb. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Hadisə yerinə çox sayda yanğınsöndürənlər cəlb olunub. Hələlik yanğının hansı səbəbdən başladığına dair məlumat verilməyib.